Türkiyə Silahlı Qüvvələrinin ən böyük planlı təlimlərindən biri olan EFES 2022 uğurla başa çatıb. Təlim Azərbaycan da daxil olmaqla 37 ölkədən 11 minə yaxın şəxsi heyətin iştirakı ilə keçirilib. Türkiyə Milli Müdafiə Nazirliyinin yaydığı məlumatda bildirilir ki, 37 dost və müttəfiq ölkənin iştirakı ilə 10 mindən çox şəxsi heyətin çalışdığı EFES 2022 təlimi planlaşdırıldığı kimi uğurla başa çatıb. Təlimdə iştirak edən bütün şəxsi heyəti təbrik edirik. Qeyd edək ki, ötən gün təlimlərin yekun tədbiri keçirilib. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da mərasimdə iştirak edib.